أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Deyin, biz Allah'a, bize nazil olana, İbrahim'e, İsmail'e, İshak'a, Yaquba və onun nəslinə nazil olana, Musa və İsa'ya verilənlərə, özlərinin Rəbbi tərəfindən peyğəmbərlərə verilənlərə iman gətirdik. Biz onların arasında fərq qoymuruq. Biz yalnız ona təslim olanlarıq. Yoxsa siz İbrahimin, İsmailin, İshakın, Yaqubun və onun nəslinin Yəhudi və yaxud xaçpərəst olduğunu deyirsiniz. De ki, siz daha yaxşı bilirsiniz, yoxsa Allah? Allahın onlara nazil etdiyi şəhadəti gizlədən kimsələrdən daha zalim kim ola bilər? Allah sizin etdiklərinizdən xəbərsiz deyildir. De ki, biz Allaha, bizə nazil edilənə, İbrahimə, İsmailə, İshaka, Yaquba və onun nəslinə nazil edilənlərə, Musaya, İsaya və peyğəmbərlərə, öz Rəbbi tərəfindən verilənlərə iman gətirdik. Biz onların heç birinin arasında fərq qoymuruq. Biz təkcə ona təslim olanlarıq. Biz Nuha və ondan sonraki peyğəmbərlərə vəhy etdiyimiz kimi sənə də vəhy etdik. Biz İbrahimə, İsmailə, İshaka, Yaquba və onun nəslinə, İsa'ya, Əyyuba, Yunusa, Haruna və Süleymana da vəhy etdik. Davuda da Zəburu verdik. Biz ona İshaqı və Yaqubu bəxş etdik. Hər ikisini doğru yola yönətdik. Bundan əvvəl Nuhu da doğru yola yönətmişdik. Onun nəslindən olan Davudu, Süleymanı, Əyyubu, Yusifi, Musanı və Harunu da. Biz yaxşı əməl sahiblərini belə mükafatlandırırıq. Onun arvadı pərdə arxasında durmuşdu. O güldü. Biz onu İshakla, onun ardınca da Yaqubla müjdələdik. O dedi, oğlum, yuxunu qardaşlarına danışma, yoxsa sənə hiylə qurallar. Həqiqətən şeytan insanın açıq aydın düşmənidir. Beləcə Rəbbin səni seçəcək, sənə yuxuları yozmağı öyrədəcək və öz nemətini bundan əvvəl ataların İbrahimə və İshaka tamamladığı kimi, sənə və Yaqub nəslinə də tamamlayacaqdır. Şübhəsiz ki, Rəbbin biləndir, müdrikdir. Mən atalarım İbrahim, İshak və Yaqubun dininə tabi oldum. Hər hansı bir şeyi Allaha şərik qoşmaq bizə yaraşmaz. Bu, Allahın bizə və bütün insanlara olan lütfüdür. Lakin insanların çoxu şükür etmir. Qoca vaxtımda mənə İsmaili və İshakı bəxş edən Allaha həmd olsun. Həqiqətən Rəbbim duaları eşidəndir. Biz ona İshakı və bir də Yaqubu bağışlayıb, hamısını əməli salih insanlar etdik. Ona əməli salihlərdən olacaq bir peyğəmbər, İshak ilə də müjdə verdik. Biz ona və İshaka bərəkət verdik
Hər ikisinin nəslində yaxşı iş görənləri də var, açıq aydın özünə zülm edənləri də. Qüdrət və bəsirət sahibi olan qullarımız İbrahimi, İshaqı və Yəqubu da yada sal.